Ya Allah, gördüğümüz kimi zəvvarlarımız müqəddəs Məşə ziyarətinə yola düşürlər. Birbaşa avtobusdur, otelimiz Nəqşizahan oteldir. İnşallah astara gömbeyimdən keçəcəklər. Allah'ın izniyle 70 nəfərli avtobusdur. Qrup rəhbərlərimiz Hacı Sadiq ilə Seyid Nurəddindir. Allah canlarını sağ edəsin. Allah qəbul edəsin. Bununla ne? Sağ ol ağzına, ağzına bırak. Allah razı olsun. Allah razı olsun.